أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا الله سنة çox şükürlər olsun ya Rəbb mənə də namaz qılmağı qismət elədin nəsib elədin illərdir sənə yalvardım ya Rəbbim gecə gündüz mənə namaz qılmağı nəsib elə hər gün çalışdım hər gün cəhd elədim mübarək Ramazan ayı girəndən mən artıq namaz məşqləri eləyirəm bu gün artıq sərbəst namaz qılıram Qədir gecəsi namazı qılıram, qürbətən ilallah. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Değerli dostlar, bugünkü verilişimizin sponsoru olan Türkiye'nin meşhur kadın giyim, Müşe şirketine teşekkürümü bildiririm. Balın tadını bilenler bilir bunu abi. Balın kaymağını sor, o da elə bilir. Kaymağı. Balın kaymağı. Bu baldan xeyri bir şeydir, balın kaymağı. Bir de bu kaymağdan sürülən Həmiz bal, bu daha xeyirlidir. İndi Admiral tortunu hazırlayırıq. Admiral tortunu hazırlamaq üçün bizə lazımdır 5 stəkan un, 330 qram kərə yağı, 1 çay qaşığı soda, aparana qədər smetan, 5 ədəd də yumurtanın sarısı lazımdır. Thank you.
30 dəqiqə qoyuruq soyucuda biraz xəmir özünə gəlsin. Admiral tortunun içliyini hazırlayırıq. Bunun üçün bizə lazımdır xırda doğranmış 350 qram qoz ləpəsi. Admiral tortunun bizesini hazırlayırıq. Yumurtanın ağını sarısından ayırmışdıq. 5 ədəd yumurtanın ağını. Krem üçün bizə lazımdır 300 qram kərə yağı, 1 ədəd, 1 banka sadə malako, 1 ədəd qaynadılmış malakola. Bezeli slayonunu hazırlayırıq. Bunun üçün bizə lazımdır 250 qram yağ, 3 ədəd yumurtanı ağını sarısından ayıracaq, 3 stəkən yarım un, 1 stəkənin başı 1 barmaq əysik su, 2 xörək qaşığı sirkə. Thank you.
Yağı yumurta ilə yaxşıca həll edirik. Tam yumurta yağın canına çəkilməlidir. Və yapışan, bax belə, xəmir alınır. Xəmiri soyuducuya yarım saat qoyuruq dincəlsin. Xəmir biraz bərkidikdən sonra xəmiri A4 vərəqi boyda yayırıq. Dəyərli dostlar, 3 kündənin hərəsini 3 dəfə arasını yağlayacaq. 250 qram yağı 3 dəfə yağlamaqla 9 hissəyə bölmüş. Yağladığımız xəmiri qatlayırıq. Yenidən qoyuruq soyuducuya 30 dəqiqə dursun və ardıcıllığı belə də davam edirik. Dəyərli dostlar, 30 dəqiqə durduqdan sonra ikinci səfərdir. Yayıb yağlayırıq, çox böyük açmırıq. Dəyərli dostlar, sonuncu dəfə, üçüncü səfərdir ki, yağlayıram. Hər kündəni 3 dəfə yağlayıb, qatlayıb soyuducuya qoyuruq. Bu artıq axırıncıdır.
Yenidən soyuducuya qoyuruq. Sonuncu dəfədir. 30 dəqiqə soyuducuda qaldıqdan sonra inşallah bişiririk. Bezeli slayonluq şirniyyətimizin içliyini hazırlayırıq. Yumurtanın ağının sarısından ayırmışdıq. Ağına bir stəkan şəkərlə qarışdırırıq. Bezi halına salırıq. Qalınlıqda yayırıq. Bizədən bir çay qaşığı götürürük. Səsən dərəcə sobada pişirir. Thank you.
samovar qalayım. Qala bir çay içirik. Samovar çalayım. Burada yetti değil mi? Thank you.
Bunu özlə babir. Qorxma, qorxma. Özünə bax bir, hünərinə bax. Qız tüflümü yeni verdi hər anı bax, tıqqa tıqqa. Gidin görüm koftam zaten giy. Özüne deyip bir elim koftam var. Ben ki atana. Şu vakti biz de yedirdi. Kızır. Keşke salatayım ha. Thank you.
Getir ay get. Kömür yandırırsın. Hmm. Kömürü de bulağın üstüne koyup öyle. Kılama göre. Açamsın tüm şeyleri. Thank you.
yeməkən qoydun mu? Gə kompot da var. Kəs qapı yatırsan, soğurmasın bu. Zaman bu gəlməyib. Əleyküm salam, xoş gəldiniz. Sağlığın, sağ olun. Gəlsin. Yə, hansı? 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 Pisti. Nə varsa? Xoş gəldiniz. Sağ olun, sağ olun. Nə varsa qutum. Uuu, Salam bayım, salam. Bütün bereket olsun. Ne var ne yok. Sağ ol, sağ ol. Allah razı olsun. Sağ ol. Hay salam aleyküm, bereket olsun. Ne tersen canım. Yığın şeyle bak. Feyirli olsun, feyirli olsun. Sağ ol. Getin, çay gel, getin. Ay yok, ben aparataya bakayım. Ha, bak. Mən kimi belə gələcək. Nə var onun içində? Nə? Sağ olasın. Göy daşıyıbsa. Oturmayın. Bak da yürü has koştu gel. Bir de o has ile yürü. Bir de değil. O parmıza salatlar biraz daha. Üstür değil mi? Bak bir de bu hazır da geçmişim. Çiğ oldu. Çiğ oldu. Çiğ oldu. Çiğ oldu. Çiğ oldu. Ağlı var mı? Ağla. Tamam. Bismillah. Ağla. Ayıdır mı bunlar? Ağla. Ağla. Yuhan sen dikmişsin bak. Yeşil tadır. Ha, o salattan yukarı sana düşüyor. İyi o. Haa, öyle. O kebap var, ne diyor? Haa, kebap var. Ötse kebap satın. Ağabey, bu sefer çıktı mı? Aha. Sen hasta kalsın. O bize değerler var gördü. Yani yıkarsın koydu. Sonra getirirsen. Bu işin olur mu? Bir şey yukarı geldi. Bizim kette köylerine bakışan bir lezzetler. O rohtum durar.
Işıkları 2 dakikada mı sağlarız abi? Yalan değil. Başı kazanmış. Ne oldu? Şey, çengel vermek mi? Ha, çengel. Hoş olsun. Yine mi? Bu yine tatlı kremi vermişim. Canına çekip. Çok lezzet. Sağ ol. Allah canınız sağ olsun. Hoş olsun. Hoş olsun. Demeli bizim gördüğünüz gibi Instagram sayfamızdı. Instagram sayfamıza girende burada yardım bölmesi var. Yardım bölmesini tıklayırsınız, biz hemen yardım bölmesine inandığımız, araştırdığımız hakikaten ihtiyacı olan hastaları bakın böyle bölme ayırmışıq, burada kesip bunlara yardım edebilirsiniz. Uşaq pis gündədir, yani Allah yardımcısı birinci növbədə Allah şəfa versin, biz bəndələr, biz qullar vasitəsiyik bu formada. Kesip səhifədə özünüz də baxa bilərsiniz, bizim Instagram səhifəmizdə. Yani ürəyiniz hasına istəyir göndərin, fərqi yoxdur, Allah qəbul eləsin Allahın köməkliyi. Bu da ağaya yardım səhifəsidir. Ağaya yardımda da Kapital Bank gördüğünüz kimi budur. Nərminə Baxşıyevadır. Əslində mən sizə bir şey deyim, baxın. Göndərmək üçün giririk Kapital Bank'ın. Baxın, girdik. İstənilən karta, sonra buradan seçirik skaner və avtomatik olaraq tuturuq ekrana, gördüyünüz gibi ekrana tutdum, görsən də bilmirəm. Avtomatik olaraq kartın nömrəsini seçdi və dəqiq yoxlamaq üçün baxırıq. 20 manat. Gördüyünüz kimi bu formada Nərminə Baxşıyevə çıxır, nə bu hərfi çıxırsa deməli odur. Artıq göndəririk. Allah qəbul eləsin. Göndərildi. Bu formada digərlərini də eyni qaydada göndərəcəyəm. Yamsanın 1 1 2 3 4 5 6 dənə yardım elədik. Bu da 20 manatdan 120 manat eləyir. Gücümüz nəyə çatdısa da onu elədik. Allah qəbul eləsin, Allah köməkləri olsun. Allah yardım edənlərin də büdcəsini doldursun ki, yenə də yardım edə bilsinlər. Allah hamımızın büdcəsini bol eləsin, rüzisini bol eləsin ki, biz də imkan dairəsində kömək edə bilək. Unutmayaq ki, bu mal, mülk, devlet, her bir şey, gördüğümüz her şey, aldığımız nefes belə hamısı Allah'ındır. Bizə bəxş elədiyi bərəkətdir. O bərəkətdən gəlin, bugün paylaşağın, bugün sabah fərqi yoxdur. Paylaşağın ki, Allah yenə də büdcəmizi artıqlanmasından doldursun. Çünki mən bunu öz həyatımdan bilirəm. Payladıqca daha çox bərəkət gəlir.